Evet, buranın malı değeri sakini. Mən neçənci ildir, mən hayvanı neçənci ildir götürmüşüm? 5, 6, 7 ildir. Bak, bu yeri götürmüşüm. Evlat, Tofiq Zeynalov'un vaxtından. Benim 32 baş iri boynuzlu malım var. 32, burada Avul Bəylinin örüş sayesidir. İndi məni buraya gələndən sonra keçdi yeriydi. Mən bu boyda ağaç basırmışam, maya koymuşam, dam tikmişam, heyvanım var. Özüm də şəhid ailəsiyəm. Sizdən ey Azərbaycan xalqı, ey jurnalistlər, ey Mehriban xanım, Mehriban Əliyev, İlham Əliyev, sizdən kömək istəyirəm. Mənim haqqımı qoyma yerdə qalmağa. Mənim haqqımı qoyma yerdə qalmağa. Mən özüm şəhid ailəsiyəm, mən şəhid ailəsiyəm. Mənim qardaşımın qanı bata bata, mən meydimi verim. Mənim meydimi özümə verim. Yerinizi istəmirəm. Xahiş edirəm sizə, bir Azərbaycan qadını kimi. Bir şəhid ailəsi kimi, bir Azərbaycanda yaşayan əsir kimi. Mənim şikayətimə bax. Gedim müraciət edirim, deyir, hara müraciət edirsən elə. 6 aydır yeri mən öz adıma keçirmişəm. Məndən 200 min, 4-5 hektar yeri deyir. 20 manat, 20 manat mənim üçün girəm. 20 manat xarc qoymuşam. Nəyə qoyub xarcı? Xarcı mən də qoymuşam. İçində icra batçısından cazə almışam. İcra batçısının cazəsi ilə dam tikmişəm, ağaç basırmışam, heyvanım var, malım var. 17 baş ailəm var. Mən onu bununla saxlayıram. Mən nə ilə saxlamalıyam? Gedicəm, dilənməliyəm. Küçələrdə düşüb dilənməliyəm, qaraçıyam mən. Mən də Azərbaycan xalqıyam. Xahiş edirəm. 5 il tamamdır. Bu adamın bələdiyyənin qapısını döyməkdən yorulmuşam. Məni Allah deyir, get gir hərraca çıxanda sən yerini verəcəm. Get, hərraca da kağızlarım var, ərzələrim var. Hər mən nə qəzet oxuya bilmirəm, nə televizora baxa bilmirəm, çöllərdə qara gündə. Yer hərraca çıxıb, yer satışa çıxıb, mənə xəbər eləmədən. Mənə xahiş eləmədən mənim yerimi kənd sovetinə. Elcan Namazova. Elcan Namazova, Elcan Namazov. Öz adına format eləyib. Elcanla ixtiyar qohumdur. İxtiyar Namazov, Elcan Namazov. Elcan Namazov da ya, Namazovdur. Namazov, Elcan Namazov ixtiyar. Yəni o da kənd sovetidir da burada. Kənd soveti biridir, bələdiyyədə biri. Bəli, bəli. Öz adlarının adını öz adına sizin yeri verib, torpaq. Yeri verib öz adına. Mehriban xanım, sizdən xahiş edirəm. Artıq dərəcədə şəhid ailəsi kimi, şəhid bacısı kimi, Azərbaycan qadın kimi. Belə Azərbaycanda yaşamış əsir kimi. Bu şikayətimə baxın. Çox xahiş edirəm bunu. Araşdırın, yoluna qoyun. Xahiş edirəm bizim torpağın sənətini verin. Verməyirsiniz də ki, Allah Allah haqqı burada ancaq qan tökülür. Qan ne? Gürcistan'a tökülür. Başqa yerdəcəm Ermənistan'a. Hayır. Altı ilimi qoymuşam. Yerəbanı edəcəm, oxu Yerəbanı. Azərbaycan xalqı baxmayın ona, bax. Baxmayın, baxan yoxdur. Deyir, hari get, deyir, Ermən Əliyevin də qəbuluna düş. İlham Əliyevin kinə də düş. Hərə gedirsən, get, deyir, Ermən Əliyevin. Ona deyir, hütbədə qoydur. Hari edirsən, 6 aydır sənət ondadır. 6 ay. Mənim özümün də, özümün də icabım, müqabiləm də var, ərzəm də var, haqqım da var. Deyir, get, hari bilirsən, deyir, Ermən. Xaç deyir. Ey Azərbaycan xalqı, görün, İlham Əliyev, cənab İlham Əliyev. Tozda nə qədər qanunsuzlar var, qanunsuz işləyən torpaq verirmi? Torp devlet icra nümayəndələri var.